Bakıda yerləşən marketlərdən birinə basqın olub. Əlində soyuq silah olan şəxs mağazaya daxil olaraq kassirdən pul tələb edib. Hadisə səhər saatlarında Yasamal rayonu ərazisində yerləşən marketlərdən birində baş verib. Naməlum şəxs mağazaya basqın edərək əlində olan soyuq silahla 33 yaşlı kassir Mahirə Əhmədovanı təhdid edib. Kassa aparatında olan 205 manat pulu oğurlayaraq hadisə yerindən uzaqlaşıb. Hadisə yerinə gələn Yasamal rayon polis idarəsinin 28-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şübhəlinin izini tapmağa müvəffəq olublar. Hadisəni 13 yaşlı Mingəçevir şəhər sakini Murad Mustafayevin törətdiyi məlum olub. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Hürü Əliyeva, Zalim Hacıyev, Spice.